Səhər oyanıb Azərbaycan televiziyasını izləyən hər kəsə salam olsun. Səhər saat 7-də həftənin ikinci günüdür və 3 saat boyunca yenə də sizinlə birlikdə olacaq. Bizim əhvalımız əladır. Bax, bu əhvalı da siz tamaşaçılarımıza ötürməyə çalışacaq. Deyil mi, Şahid? Bəli, bəli. Sabahın xeyir olsun, əziz həmkarım. Dəyərli izləyicilərimiz, gününüz aydın olsun. 3 saatlıq proqramla qarşınızdayıq. Dolu bir proqramla, böyük bir kollektiv çalışır. Və bugün də günün ən aktual mövzularını gündəmə gətirməyə çalışacaq. Bəli. Və günün anonslarını da təqdim edəcəyik tamaşaçılarımıza birazdan. Bəli, edəcəyik. Mən bir şey qeyd eləmək istəyirəm. Biz hər zaman səhər-səhər tamaşaçılarımıza qeyd edirik ki, xoşbəxt oyanmaq çox vacibdir. Səhəri xoşbəxt açmaq çox vacibdir. Bunun üçün insan məncə ilk olaraq içini dinləməlidir və nə istədiyini yaxşı bilməlidir, deyil mi? Bəli, bu anlamda mən Yaponların ikigai fəlsəfəsini çox bəyənirəm. Məsələn? Onlar deyirlər ki, əslində insan səhər oyandığında onu nə xoşbəxt edirsə, bax, onu etməlidir. Səhər oyanır, deməli, onu nə xoşbəxt edirsə? Bəli, onu etməlidir. Və ən çox Yaponiyada Okinavalılar bunu edirlər və ən uzun ömür yaşayan dünya ölkələr içərisində Yaponiyada Okinavalılar hesab olunur. O detalları məncə o incəliyinə qədər öyrənməliyəm, çünki mən də çox yaşamaq istəyirəm. Çox maraqlıdır, bəli, çox maraqlıdır. Və dostlar, anonslara gəlincə isə bu 8 noyabr prospektində işlər gedirdi, təmir işləri gedirdi, bərpa işləri gedirdi və bundan bağlı da əsas yolun bağlanması, digər köməkçi yolların, ümumiyyətlə, paytaxtda qəribə bir şey baş verir də. Sıxılıq o qədər çoxdur ki, bir yol bağlanırsa, digər yollara bu ağırlığın düşdüyünü hiss etmək mümkün olur. Və yaxud yağış yağırsa, xırda bir problem olursa, bir də görürsən ki, digər yollarda məlum başda o sıxılığı, tıxacı hiss etmək olur. Yəni, bu 8 noyabr prospektində işlər nə yerdədir? Yekunlaşacaqmı, yekunlaşmayacaqmı, nə vaxt yekunlaşacaq? Bu haqda da sizə dəqiq məlumatlar çatdıracaq. Eyni zamanda kirayə də dələduzluğu artıb son zamanlar. Bu kirayə məsələsində də bəli, bu da yeni bir mövzu oldu yeri gəlmişkən. Sayta baxırsan, ev başqa cürdür, amma reallıqda tamamilə başqa bir mənzərə ilə qarşılaşırsan. Ona görə də ehtiyatlı olmaq lazımdır. Bəli, ehtiyatlı olmaq lazımdır. Bu barədə də məlumatımız olacaq, hörmətli tamaşaçılar.